New York'da büyüyen bir Yahudi kızı olarak sevimli sənət əsərimin çarmıxa çəkilmə səhnəsi olması maraqlıdır. Mənim üçün büyük sənət əsəri təsvir etdiyi obrazdan kənara çıxmalıdır. Rembrandt'ın etdiyi, mənim olduqca heyrətləndirici hesab etdiyim insanlıq haqqında çox şey ifadə etməsidir. Bu universal duyğuları ifadə edən tanış hekayədir. Rembrandt ətrafındakı insanlara baxır və həmişə eskizlər çəkirdi. İnsanlar necə dayanır, necə huşunu itirir, bədənlərinin qalan hissəsindən fərqli olaraq başları necə hərəkət etdirirlər. Onun Bibliya mövzusuna təqdim etdiyi budur. Rembrandt bir neçə sətirdə emosiyanı ən universal və ən sadə formada göstərməyi bacarır. Çox parlaq ışığa bürünmüş, sadə figurlardan tutmuş, qaranlıqda çox təfərrüatlı figurlara qədər onları kontur şəklində göstərir. O, qaranlıq və ışığın bu növbələşməsi ilə oynayır. Rembrandt bunu mürəkkəbin sətihə qalmasını təmin edən və zənginliyi artıran bir material olan pergament üzərində çap etdi. Rembrandt birbaşa sətdə dəyişikliklər etdi. Əvvəlcə məsəlin ayağını düz aşağı qoydu, sonra başını üstünə qoydu. Baxdıqda rəssamın iş başında olduğu görünür. Hər dəfə baxdıqda onun bu qədər kiçik olmasına təəccüblənirəm. Çünki Rembrandt ona çox şey sığdıra bilir. Diqqətli nəzər yetirdikdə özlüyündə bir sənət əsəri ola biləcək bu gözəl sətir keçidlərini görə bilərsiniz. Bir müddət buna baxdıqdan sonra küçəyə çıxıram və insanlara tamam başqa cür baxıram. Çünki siz onları ən elementar formalarını ifadə etdiklərini görmüşsünüz. Bir müddət Rembrandt'ın küçədəki insanlara baxdığı kimi baxa bilirəm.